Bir həftə öncə Nar bayramının sevinç və həyəcanını yaşayan Göyçaylıları bu gecə uçan naməlum obyekt həyəcanlandırıb. Rayonun səması üzərində görünən qeyri-adi uçan obyekti isə əməkdaşımız lentə ala bilib. Daha ətraflı indi təqdim edəcəyimiz video materialda. Göyçay rayonu üzərində qeyri-adi formada parıldayan naməlum uçan obyekt müşahidə olunub. Kürək şəklində olan obyekt əvvəlcə çox hündürlükdə işıq saçıb, sonra aşağı inərək şərqdən qərbə doğru hərəkət edib və yenidən yüksəkliyə qalxıb. Ətrafa güclü işıq saçan obyekt 2 dəqiqə ərzində görünərək gözdən itib. Şahidlər bu müddət səmada sanki diametri 50-60 cm olan bir projektorun işıqlandığını, həmin zaman səmanın süd rənginə büründüyünü bildiriblər. Rayon sakinləri naməlum uçan obyektin Göyçay səmasında hərəkətini kamera ilə lentə ala biliblər. Növbədə idik, yana doktorlama məntəqəsində. İndi maşın gəldi, benzin vurmağa çıxmışdıq. Uşaqlar çıxır ki, o obyekt, göydə işıq, parıldaq bir işıq idi. Təxminən bir Göyçayın Cəhri kəndində olardı. Sakinlər Göyçay samasında buna bənzər obyektdə bu ilin iyununda da rast gəldiklərini və həyəcan dolu anlar yaşadıqlarını bildiriblər. Samir Göyçaylı, Şahin Qurbanzadə, LTV Göyçay.